Ağa xan məllim, müjdə edil ki səni görməyə canan gəldi. Müjdə edil ki səni görməyə tələbən gəldi. Əlini çar ələ can can söylə ki can gəldi. Müjdə edil ki səni görməyə canan gəldi. Əlini çar ələ canan can söylə ki can gəldi. Sər sözlər də çıxdı yadımına. Ey müjde eydir ki seni görmeye canan geldi. Elini çal ele canan can söyle kim can geldi. Eşidin vakıf olun cümle ayağır dükübar. Çekilin külçe verin ya ne durun xan geldi. Merhaba ya nam Xudaya, qudrət yazdanə baxıyan. Merhaba nam Xudaya, ay qudrət yazdanə baxın. Deyəsən Misrə bugün, deyəsən Misrə bugün Yusuf ikən an gəldi. Yaxşı çal daşa külüngi Firuz məllim, yaxşı çal yal daşa külüngi Ala göz Fərhadı. Geri döyüm bir bərbayaq Xosro bu xuban gəldi. Yaxşı çal yal yal daşa külüngi, yaxşı çal daşa külüngi Ala göz Fərhadı. Geri dön bir bərbax Xosrov Xubayan gəldi. Yaxşı çal danışa külüngi, yaxşı çal danışa külüngi Ala göz Fərhadiyem gərgən. Həvəsin varsa yer, ləl ləbindən öpəsin.
korkma ya, söyle ki hekten bela ferman geldi. Böyle her can geldi.